Bismillahirrahmanirrahim ve bihi nestaîn. İnnehu hayrun nasirun ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin ve lanetullah ala a'daihim ecmaîn. Min el-an ila likâ-i yevmiddîn nahmeduhu ve nestaînuh. Rabbi şrah li sadri ve yessir li emri ve hlul uqdatan min lisani yefkahu kavli. Sadakallahu aliyyul azim. Allah Teala ibadet hayatımızı kabul eylesin, bizi beğendiği bendelerden karar versin. Dünya ve ahiret, Peygamber ve Ehl-i Beytini ziyaret ve şifayetin nesil eylesin. Hastalarımıza şifaya acil inayet eylesin. Müminlerin tamamen nemüşşirleri var. Tezliyicen həll eylesin. Ağayman zamanın zuhurun təcil eylesin inşallah. Biz de ağanı tanıyıp ona kömək edeyim, onun karşısında şehid olanlardan karar versin inşallah. Ona can verəndə onun daxilində bir qüvvə, bir mərifət var idi ki, haqla batıl arasında fərq qoya bilirdi. Keçən dəfə də buna işarə elədik. Yəni, o fitrətində, daxilində yaxşını pisdən ayırmaq, haqqı batildən seçmək nə idi? Qüvvəsi var idi. Yaxşı. O qüdrəti var idi. Allah onu yaradanda. Məsələn, bir var. Məsələn, kimsə oxuyur, bir şey kəsb eləyir, qazanır, tapır, bilir. Məsələn, fərz eləyək ki, riyaziyyatı oxuyub öyrənir. Ondan sonra ədəbiyyatı oxuyub öyrənir, tarixi oxuyub öyrənir. Amma bəzi şeylər var. O lədunnidir də insanın necə deyim, o daxilindədir, o iqtisabi deyir, kəsb olunmur o. O da məsələn o fitri məsələlərdir. Haqla batılı da bir-birindən ayırmaq fitri məsələlərdəndir. Yəni ola bilər məsələn bəzi yerlərdə nəyin düz, nəyin səhv olmağın öyrənmək lazımdır, bilmək lazımdır. Amma o bəzi məsələlərdə ona ehtiyac yoxdur. Yəni öyrənmək öyrənməyə ehtiyac yoxdur. Ondan sonra kimlənsə soruşmağa ehtiyac yoxdur. İnsan istəsə daxilində o qüvvə var. O, məsələn, bir dənə adi misal deyim. İnsan bayaq dediyim kimi iki ilə ikini üstə vuranda neçə eləyər, gələndə neçə eləyər. Bunu gərək məsələn öyrənsin. Amma bütpərəsti belə deyək də, çox Allahlılıq və tək Allahlılıq mövzusunda hansı elmi, hansı təlimi ya təcrübəni görməyə ehtiyac yoxdur. Bir dənə insan heç nədən xəbəri olmadan gəlib ona desin ki, bax, sən yaradan var, səni yaradıb çıxardıb ortalığa. Bu bir mövzudur. Bir də var, səni yaradanlar var. Yaxşı, bunun hansını seçərsən, hansını qəbul edərsən. Yaxşı, o daxilində onun elə bir güc var, elə bir qüvvə var ki, orada yaradanı tapıb çıxardar və yaradana üstünlük verər. Yəni, tohidə üstünlük verər, tək Allahçılığa üstünlük verər, şirkə, müşrikliyə üstünlük verməz. Əgər özündə olanı düzgün işlətsə, bəzən adam əksin deyər. Amma sən də deyərsən ki, axı bu əksindədir, müşrikliyə məsələn üstünlük verdi və sən də deyirdin, bunun daxilində bu qüvvə var. Hə, o, özündə olanı, öz qüvvəsini, öz o lədunni, daxili olan elmini düzgün istifadə eləmir, düzgün sərf eləmir, ona görə o nəticəyə gəlir də. Maşını düz sürmür, düz yol qalır, gedir məsələn, vırır hasara. Məsələn, pulu düzgün xərcləmir, sonra qalır belə. Ondan sonra danışığına düzgün danışmır, sonra məsələn, fərz eləyək, cavabını alır məsələn. Də, olan adam dilini də görsən düzgün istifadə eləməyəndə ziyan çəkir. Adam baxışını da düzgün istifadə eləməyəndə ziyan çəkir. Ondan sonra hər nəyi düzgün istifadə eləməsə ziyan çəkir. Onda qalmışdı ki, bu mərifəti, bu gücü, bu qüvvəti Allah onun daxilində qərar verib. Haqqı batildən ayırmaqdan ötürü. Deməli, bu haqqı batildən ayırmaqdan ötəri
ayıra bilmirsə, deməli sərmayəsini nə eləmir? Düzgün istifadə edə bilmir. O baxımdan nəticədə gəlir nə olur? Həmin, yəni səhv yola gedir, düşür. Həzrət də buyurur ki, və mərifətin yəfruğu bihə beynəl haqqı vəl batil. Həzrəti Adəm yarananda elə bir canlanmada, o can tapanda, cana gələndə bu formada cana gəlmişdi ki, daxilində bir güc var idi. Haqla batilin arasında nə edə bilirdi? Fərq qoya bilirdi. Ki, keçən dəfə buna da işarə elədi, vəl əzvaq, vəl məşam, vəl əlvan, vəl əcnas və müxtəlif tamları bilirdi, dadları bilirdi, rəyləri bilirdi, müxtəlif iyiləri hiss edirdi. Bunların hamısı, bilirsiniz də, iqtisabi deyir, bayaq dediyim kimi, lədünlidir, qərizdir. Məsələn, bəzisi elm deyir, o hissdir. Məsələn, dadı bilmək elm deyir ki, hissdir. Ha, o hissiyat, bunu da heç kimdən öyrənmək olmaz. Onu gərək özün hiss eləyəsən. Hə, mümkündür, deyəsən, ha, bu belə acı olan duzdur, şirin olan şəkərdir məsələn. Amma o acılığı, şirinliyi, adını da bilməsə, onun dadını hiss eləyir o. Yaxşı, ya sən əlin bir şeyə qoyanda onun istiliyin, soyuqluğun nəyinir? O hiss eləyir, bu hissiyatdır. Bunu Allah tərəfindən buna verilib. Həzrəti Adəm da elə o, məsələn, torpaqdan da yaransa, o heykəli canlanan kimi istini də hiss eləyirdi, soyuğu da hiss eləyirdi, acını da, şirini də. Yaxşı, hətta rəyləri də. Ola bilər, məsələn, soruşsaydın Həzrəti Adəmdən bu, məsələn, qırmızı rəngi göstərsəydin, bunun adı nədir? Sarı rəngi göstərsəydin, bunun adı nədir? Məsələn, bugünkü ibarətlə, kəlmə ilə, hə, bu qırmızıdır, bu sarıdır, bu qaradır. Mümkündür, o söz o cavabı verə bilməydi. Amma qırmızının da özün, sarının, yəni rəyləri bir-birindən ayıra bilirdik. Yəni, bu rəng, bu rəngdən fərqlidir. Yaxşı. Məcunən bitinətil əlvanil müxtəlifə bu elə bir halda idi ki, müxtəlif rənglərdən olan məcunlar var idi Həzrəti Adəmin tərkibində, daxilində. Bunun izahında vəl əşbahil müxtəlifə izahında belə yazırlar da təqribən deyirlər bu ona işarədir ki, mümkündür bu bunun torpağında, bunun rəngində müxtəlif məcunlar var idi, yəni müxtəlif formalarda idi. Deyir ki, o axırın, ondan sonraki cümləni gəlib əşbahil müxtəlifəni bir-birinə oxşayan şeylər onu deyəcək. Amma bu deyir ki, mümkündür sonradan insanların müxtəlif rəngdə olması, irqdə olması, sonra məsələn də o millətlərə bölünməsi filanı vəs məkanı ona işarədir o. Məcunən bitinətil əlvanil müxtəlifə ona işarədir ki, yəni bəziləri qaradır, bəziləri qırmızıdır, bəziləri məsələn sarıdır, bəziləri ağdır. Mümkün deyir ona işarə olsun. Əşbahil müxtəlifə isə insanın belə deyək də sümük, damar, sinir sistemləri bunların hamısı nədir? Ki, yəni tərkibində bunlar da var idi. Yəni Həzrəti Adəmdən sonrakı nəsildə ya onun övladlarında damarlar əmələ gəlmədi. Ya məsələn Həzrəti Adəm elə o palçıq canlıya çevrilən kimi elə bugünkü insanın damarı, əsəbi sistemi, ondan sonra nə bilim vena damarı, nə o biri damar, bu bunu damar, kapilyar damar, yekə damar, balaca damar, bunların hamısı nədir? Yerindeydi. Yəni Allah onu yaratdı, qalanların da hamısını bu biri formada, bugünkü xilqət formasında onun halına saldı. Da o bir başqa formada olsun, o bir başqa formada olsun, deyir. Məsələn, o insanlar ki, bəlalar nəticəsində məsx oldular, məsələn, Həzrəti Musanın qovmundan, ya Həzrəti İsanın qovmundan, ya başqa-başqa qovmlardan insan surətindən çıxdılar da, bilirsiniz də, balıq surətinə düşən oldu, donuz surətinə düşən oldu, meymun surətinə düşən oldu da. Ya, işte, Həzrəti İsa dedilər ki, Allahdan istə ki, ənzil əleynə maidətən minəssəma, bizə göydən süfrə gəlsin. Allah da göndərdi, dedi ki, amma bir dənə bəlayə mübtəla eləyəcəm ki, sizi heç
heç kim eləməmişəm də ki, onun da nəticəsində onlar gene azanda, yoldan çıxanda Allah Teala onlara dedi ki, kunu qirədətən xasin, o çirkin meymunlar sifətinə düşün. Yaxşı, onlar da düşdü çirkin meymunlar sifətinə. Onlar zahirdə insan surətidir, daxili, amma insan tərkibidir də. Bu bəla bu formada. Yəni, məsələn, bu daxildə də meymun olsa, zahirdə də həqiqi dönüm meymun olsa, o bəla olmadı ki, siz bilirsiniz də bəla cəzandır. Bəlanın bir də cəza mənası. Məsələn, bəla nemət mənasına var. Bəla imtihan mənasına var. Bəlanın nəticəsində günahları yola bilir də, məsələn, filan. Amma bir dənə də bəla cəzadır. Yəni, cəhənnəmdəki cəza, əzab yoxdur, burada da cəzadır. Məsələn, həmin günahkarlar düşdü meymun sifətinə. Beyində də, zihində də, daxildə də, düşüncədə filan da o cəza olmadı ki. Bu, məsələn, dünən 10 dəqiqə bundan qabaq adam idi, indi oldu meymun. Və meymun olandan sonra tam o, onun dərdi səri yoxdur ki, nə fikirləşir, nə düşünür, həm də bir saat bundan qabaq, məsələn, bu kim olmağını da bilmir. Bu da heyvan onu bilmir axı. Yaxşı. Bəs bundan nəticə biraz da mən araşdırdım, bir dəfə böyük ustadlardan da birindən soruşdum onu. Ki bu sonrası nə oldu bu? Belə izah elədi ki, yəni o daxilən insandır, zahirən meymundur. Cəza belə olar da, əzab belə olar da bu günaha nəticəsində. Yoxsa bu daxilən də meymun olsun, zahirən də düşüncəsi olmasın da nə əzabı çəkəcək? Vicdan əzabı çəkənməyəcək, ondan sonra kimdənsə utanmayacaq, çəkinməyəcək də. Cəlalab bəlkə də elə onun istədiyi kimi olacaq. Elə bəlkə əvvəldən memur olmaq istəyirmiş, arsız olmaq istəyirmiş. Məsələn, gəlib Allah onu Allah, məsələn, insan yaradır. Yaxşı. İndi o deyir, ola bilməz. Zahirdə memur sifətində idi. Daxili bütün hissiyatı filanı, bəs məkanı, zihni, düşüncəsi, hamısı insan zihni düşüncəsi idi və ondan da o əzab çəkirdi. Nə oldu sonrası? O cürə yaşayış da mümkün deyil də, neçə saat ərzində, ya çox qısa bir neçə gün ərzində, məsələn, 2 gün, 3 gün ərzində öldülər, çıxdılar, getdilər, məhv oldular, getdilər. Yəni, o formada yaşayış mümkün deyil də. Yəni, elə bil, məsələn, də biri infarkt keçirdi, öldü. Biri, məsələn, xəstələndə 3 gün, məsələn, əziyyət çəkdi, öldü. Bu da bu surətə düşdü, öldü və qurtardı onun məsələsi. Yaxşı, indi bu bəlaya düşdü, bu sifətə düşdü, zahiri meymun daxili, amma insan daxili. İnsan bu formaya, məsələn, bəlanın nəticəsində düşdü. Bu insan palçıqdan insana çevriləndə zahiri ilə batini eyni idi, tam şəkildə. Yəni, ürəyi yerində, damarları yerində, sistemi yerində, qan necə axır indiki kimi, bu cür idi. Ha, o dediyim ki, o bəlaya düşüb, o formaya düşənlər də yaşamadılar. Bəziləri neçə saat, bir səhv eləmirəmsə, bir balıq surətinə düşən oldu, meymun surətinə düşən oldu, donuz surətinə düşən oldu. Bəzi mənbələrdə ayını da məsx olunmuşlardan hesab olunurlar, edirlər də. Yəni, ayı surətinə də düşən olub belə. Hər halda onlar da yaşamayıblar. Yəni, insan yaşayışının sistemi budur ki, zahiri, batını bu cür olsun. Yaxşı. Ondan sonra Həzrət buyurur ki, Vəl-əzdadil mütəadiyyə. Allah Teala Həzrət Adəmin o palçığı insan formasına, bizim bu tanıdığımız insan formasına keçəndə mütəzadd olan, təzaddı, təzadd bilirsiniz də, ziddiyyətli tərkibdən neynədiyi onu yaratdı. İnsanın tərkibində ziddiyyətli məqamlar çoxdur axı. Bilirsiniz də, məsələn, mədəsinə öt kisəsindən zəhər tökülür, məsələn. Yaxşı. Ondan sonra, məsələn, gözünün özü pidir, ətrafı, məsələn, şorsudur, məsələn. Ondan sonra bunun kimi də, da indi həkimlər, təbiblər, ondan sonra bu şey, tibb işçiləri onu daha yaxşı bilirlər də. Tərkibinə getdiyicəm, amma orada şeydir də, nəticəsi gəlir, şey olur. Müsbət nəticə verir. Məsələn, insan zəhəri belə içsə öldürür, amma öt kisəsindən də mədəsinə zəhər tökülür. Yaxşı, Allah onu elə yaradıb, məsələn, adi bir dənə misal deyək, ilan zəhərindən çoxlu dərmanlar düzəldirlər. Amma ilan adamı sansa ölür.
Amma zəhərindən dərman kimi istifadə olunur. Görsən, o emal olunur, gəlir o səviyyə düşür ki, Allah Taala da bu təzadlı, ziddiyyətli olan orqanlardan neyini burada gətirib, nə yaradıb? Məsələn, toku tokun üstünə qoyanda neyinir? Yanır, pajar edir, vurur, dağıdır, şot iki filan. Nə olunan fazlanı qoy üstüstə dağıdacaq. Amma bizim istifadə elədiyimiz, tokdan istifadə elədiyimiz bütün aparatlar, televizor, radio, xaladeniş, kondisioner, onların hamısında nə olunan fazla üst birləşib. Elə deyir. Nə olunan fazla, lampiskada nə olunan fazla birləşməyib. O lampa bağlayır, o patrona. O, bax, orada onu şunuru üst-üstə qoysa, o zamikanlı eləyəcək də, zamikanlı Azərbaycanlı nə deyirlər ona? Karotki. O xarab eləyəcək də, vıracaq, qısa qapanma olsun. Qısa qapanma verəcək, yandıracaq. Amma halbuki, onun olunan fazla gəlir o lampanın arxasında, lampanın vasitəsilə birləşir, xaladenin içində birləşir, televizorun içində birləşir. Televizor dünyanın hər tərəfini göstərir. Yaxşını da göstərir, pisi də göstərir. Çox əfsus, pisi yaxşıdan daha çox göstərir. Amma hər ikisini göstərir. Xaladenlikdə soyduduz da, məsələn, buzda malını buzdadır. Ondan soyuq saxlayanı saxlayır. Ondan sonra hər işin görür də, tok peçi. Qızdırır, evi qızdırır, ondan sonra qazanı qızdırır. Amma birləşir bir-birinə. İki dənə zidd olan naqillərdir. Özlərində bir-birinə vuranda dağıdır hər şeyi. Amma görsən, insan onu neyib, gətirib elə bir formaya salıb ki, gör nə qədər şeylərdə biz istifadə edirik. Elə biz bu danışırıq da, o da onun hesabınadır da. Elə deyir. Eyni ilə insanın daxilində də ziddiyyətli işlər, şeylər çoxdur. Amma Allah Taala onları neyib, barışdırıb da, laf sadə dilində söy, Allah Taala onları barışdırıb, barışdırandan sonra gəlir bu, müsbət neyir, nəticələri verir. Həzrət buyurur ki, insan tərkibi vəl əzdadil mütəadiyyəti vəl əxlatil mütəbaniyyəti minəl hər vəl bərd vəl bəlləti vəl cümud əxlat bilirsiniz də, sonra sinədən gələn o şeyə, bəlğəmə əxlat deyirlər də. O insanın, məsələn, insan onu həmişə ifraz belə də tullayır. Ağzına gələndə, amma o bədəndə hansısa rol olunur. Məsələn, indi artığı yanda hansısa nəyinlə nəticəsində o ixrac olunur ki, insan onu atır. Amma bədənin çox yerində çox işlər görür. Özdə deyir, vəl əxlatil mütəbayinə, müxtəlif formada əxlat var insanın bədənində. Müxtəlif əxlatlar var. İstiliyə dəlalət eləyən, yəni istilik yaradan, soyuqluq yaradan, rütubət yaradan və quruluq yaradan. İnsanın bədəninə istilik də lazımdır, soyuqluq da lazımdır, quruluq da lazımdır, nədir? Rütubət də lazımdır, nəmlik də lazımdır. Həzrət buyurur ki, Allah Taala Həzrəti Adəmi yaradanda, o ani vəziyyət Həzrəti Adəm keçdi, keçən dəfə dedik, məsələn, indi o, heykəlim bir hədis dedi ki, 40 il qaldı. Mələklər gəlib keçəndə deyirdi, bu nədir? Limaxul iqət, məsələn, bu nə üçün yaradın? Amma indi o heykəlin Cənab-ı Cəbrəl neçə günə onu yaratdı? Allah ki, iradə elədi ona ruhundan piləsin. Nə qədər çəkər o? Düşün, bir dəqiqə, yox, yarım dəqiqə yox. Bir saniyə, yəni heç mümkündür o saniyə də çəkməsin. Çünki Allahın iradəsinin heç bir yerdə, heç bir müsəndə, əgər Allahın iradəsi tədrici olmasa, insan ana bətinində nütfə halından, muzqə halına, sonra ələqə halına, sonra nə bilim, nə, sonra nə. Burada Allahın iradəsi tədriciyədir. Məsələn, yayın qışa çevrilməsi də Allahın iradəsi, qışın yaya çevrilməsində Allahın iradəsi tədricidir. Görsən, yavaş-yavaş isti soyur, gəlir keçir soyuğa. Tam, sonra da yavaş-yavaş istiləşə, gəlir keçir 40 dərəcəyə. Burada Allahın iradəsi bu cürədir. İnsanın da bugün biz gördüyümüz formada dünyaya gəlməsində Allahın iradəsi tədricidir. 9 aya insanın dünyaya gəlməsində. Amma Həzrəti Adəmdə tədricisi oldusa da o ruh pilənənə qədər oldu.
Amma ruh veriləndə ona, Hazreti Adam elə belə bilə ayaq üstə idi, itələdim, başladı yeriməyə. Yaxşı? Elə bax, Hazreti Adam o ki elə nəfəs çəkdi, özünü hiss elədi, bütün bu deyilənlərin hamısı nə idi? Onun vücudunda Həzrət buyurur ki, var idi. Bu cürə və Qur'an-ı Kerimdə də bu məsələlərə və nəfəxtü fihi min ruhi Allah Teala deyir ki, ruhumdan ona pilədim. Sümmə ənşəənahu xəlqən axər. O mərhələlər keçirdik bu adi formada insanın dünyaya gəlməsinə deyir ki, sonra nə edir? Gətdik onu bir başqa nədir? Şeyə saldıq, formaya saldıq. Yaxşı. Sümmə fətəbarəkəllahu əhsənul xaliqin. Əhsən olsun müminin surəsinin 14-cü ayəsində deyir ki, biz ki bunu bu formada yaratdıq, fətəbarəkəllahu əhsənul xaliqin. Təbarəkdir, böyüdür, mübarəkdir, əhsən olsun yaradıcılarının nəyinə? Ən gözəlinə, ən yüksəyinə. Yaxşı? Allah Teala görürsüz, burada da insanın və ortada olan vasitələrin haqqını neynəmir, haqqına riayət edir. İnsanı, ağacı insan əkir axı. Yaxşı? Canı da Allah verir, suyu da ona Allah verir, kötüyünə də Allah onun nəzarət edir, bu dağına da meyvəsinə də. Elə deyir, Quran demir, və ma təskutu min vərəqətin illa yələmu. Ağacdan düşən yarpaqların hamısından Allahın xəbəri var. Deməli, ağacdan düşən yarpaqlar da Allahın izni ilə düşür. Yaxşı? Və yarpaq açanda da. Amma çünki insan bunu neynir? Əkir Allah Teala onun haqqını neynir? Məsələn, əkinin barəsində demir, əntum təzrəunəhu əmnəhnuz zarun. Siz əkmişsiniz onu, yoxsa mən əkmişəm. Yaxşı? Yəni, rəslində mən əkmişəm. Amma onunla belə mən sizi neynirəm? Deyirəm ki, fətə barəkə Allahu və əhsənul xaliqin. Xaliqlərin ən gözəlinə barəkə Allah. Yaxşı? Yəni, o insanların da zəhmətin Allah Teala ortalıqda neynəmir? İtirmir və təbiidir ki, həmin bu dediyimiz insan sonradan Allah Teala Quran-ı Kerimdə onun ünvanlarını da deyib də. Vələqət kərrəmna da deyib bəzi yerlərdə, bunu çox hörmətli yaratdıq biz. Kələ ənam bəlhu məzəl də deyir bəzi yerdə ki, bunlar özlərin gəlib bu səviyyədə salıb. Hər halda bu Qurandan ayələr idi. Əleyhissalamın nədir? Həzrəti Adəmin yaranmağı barəsində elə o miqdar kəlamı var idi. Əlbəttə onun izahı, şərhi, ondan sonra təfsiri çoxdur. Biz elə tərcümə elədik. Keçdik, indi bundan sonraki day şeytanın Adəmin bəhsidir ki, inşallah gələn dəfələrdə qismət olsa işarə eləri görünür. Allah Muhammed, Al-Muhammed xatirinə bizi bəyəndiyi bəndələrdən qərar versin inşallah. Və səlamu aleykum və rəhmətullah və bərəkatuh.